və ilə COP29-dan danışmışkən, COP29-la bağlı, ə, xüsusilə də nəzərə alsaq ki, Bakıda keçiriləcək bu tədbir nəqliyyatın idarə olunması üzrə monitorinqlər də hazırda icra edilir və bizi maraqlandıran bu nüanslara dair Zeynəb Nadirova danışacaq. Monitorinqlər əslində hansı mənzərəni ortaya qoyur? Zeynəb, buyur söz səndədir. Salam Çinarə, hər vaxtın xeyir olsun. Bəli, COP29 tədbiri beynəlxalq tədbir bu il Azərbaycan da keçirilir və bilirik ki, 11 noyabrın 11-i və 22 dekabrında keçiriləcək. Elə bununla bağlı bu ay ərzində bir neçə monitorin keçirilib, hansı ki, ə, nəqliyyatın fasiləsiz və təhlükəsiz hərəkət etməsi üçün ə, bundan sonraki bir monitorin də nəzərdə tutulub bu noyabr ayı üçündə və təbii ki, hərəkət iştirakçılarının sürücüləri epimiz vasitəsilə məlumatlandıraraq 3 noyabr tarixində səhər saat 11-də başlayacaq günorta saat 2-yə kimi, yəni 14:00-a kimi davam eləyəcək. Hansı ərazilər daxildir, bununla bağlı da izləyiciləri məlumatlandıraq və onu da qeyd edeyim ki, COP29 Azərbaycan Əməliyyat Şirkəti və eyni zamanda Daxili İşlər Nazirliyi və Avtomobil Yolları Dövlət Agentliyinin birgə təşkilatçılığı ilə keçilir. Küçələrə gəldikdə isə ilk olaraq prospektlər barədə məlumat vermək istəyirəm. Bura Heydər Əliyev prospekti daxildir. Təbii ki, eyni zamanda İstiqlal Lyat bununla yanaşı Nərmanov, Xətai, Tibilisi azadlıq və neftçilər prospektləri də daxil olmaqla monitorinqlər nəzərdə tutulub. Eləcə də Lermontov və Teymur Elçin, Niyazi, Nizami, Yusuf Səfərov, Mikayil Hüseynov, Rəşidbeh Budov, Xəqani Rüstəmov, Puşkin, Abdullah Şayiq, Nizami, İzmir Baqxanov küçələri də daxildir ki, küçələrlərlə bağlı da izləyicilərimiz məlumatlı olsunlar və həmçinin şoselərlə bağlı Mərdəkan və bununla yanaşı da Zıq və Aeroport şoseləri də bura aiddir ki, monitorinqlər keçiriləcək və Sürücülərdən nə xahiş olunur? Əsasən ictimai nəqliyyatdan istifadə etməyə üstünlük versinlər və ə, təbii ki, fə, fərdi avtomobillərdən az istifadə etməyə ə, yönəlsinlər və eyni zamanda alternativ yollardan istifadə etsinlər bu tarixlərdə, yəni həmin saatlarda və son olaraq bunu da ilə xatırlatma olaraq qeyd eləyim ki, ə, cari ay ərzində, yəni bu oktyabr ayı ərzində COP29-a məxsus avtomobillər, eyni zamanda avtobuslar, yanğın söndürmə və təcili tibbi yardım avtomobilləri artıq monitorinq olundu və COP29 könüllüləri də ə, bura bələdiyyə cəlb edilməklə bir neçə artıq ərazilərdə sənayir və istiqamətlər üzrə monitorinqlər keçirilib. Növbəti monitorinqlə bağlı da təbii ki, izləyiciləri məlumatlandırdıq. Ümid eləyirik ki, sürücülər də anlayışlı yanaşacaq. Çatdıracağım informasiya bu bağlantıda bundan ibarət idi. Söz yenidən Səndə Çinarə. Təşəkkürümü bildirirəm Zeynəb, məlumatı bizimlə bölüşdüyün üçün. İndi isə anonslara baxaq, irəliyən dəqiqə